with the thunder, baby, might just clap your crew. I roll out in the morning light with that Harley bike, all black, I'm the party. Herkese salamlar dostlar, bura Haradı kanalına hoş gəlmişsiniz. Bugün PewDiePie'a dəstək məqsədli bir video çəkəcəyik. Daha doğrusu biz çəkirik bu videonu. Deməli, Azərbaycanda PewDiePie dəstək olan yoxdur, sadəcə biz istədik ki, PewDiePie dəstək olaq ki, seriyasından rəqib bilər, yəni ki, seriyasından Hindistanlı bəli bilənlər üçündə. Ki, seriyas bildiyiniz kimi, nətər deyim, Hind filmləri və Hind musiqilərini paylaşan bir kanaldır. PewDiePie də bilirsiniz ki, YouTuberdır və neçə illərcə YouTube-da bir nömrəliyini qoruyub saxlayır və bu yaxınlarda ki, seriyasına baxın ki, abunə sayına görə, lanət olsun uşaqların satıb gəlirdi. Ki seriyasının istəmirəm keçin, amma axırıncı statistikaya baxanda, yəni YouTube-a yaxsız PewDiePie vs. Ki seriyasına baxsanız, orada baxarsınız ki, abunə sayında müəyyən fərqlər. Və bu fərqləri aradan qaldırmaq üçün Azərbaycandan dəstək gözləyirəm PewDiePie-ə. Birinci mənim kanalıma, sonra PewDiePie-ə dəstək olmağı unutmayın. Ən əsası, PewDiePie-in nəyə görə PewDiePie-ə dəstək edilir? Mənə heç bir orada komment məqsədində güzmürəm, heç bir pol, heç bir gəlir. Yoxsa bilmirəm, heç PewDiePie-nəsə belə bu videonu görməyəcəm. Bizə adamın 90 milyon abunəsi vardı. O qədər. Hə, məqsəd odur ki, PewDiePie-ə dəstək olun, çünki o YouTuber-dır. Ki seriyası YouTuber deyil. Sadəcə videolar paylaşır və hər hədə ancaq Hind filmlərində və düzdür, Hindistan əhalisinin sayı çox olsa da amma ki, belə baxanda ancaq Hindistan dilində paylaşır o videoları və musiqilərini ancaq PewDiePie ingilis dilində paylaşdığına görə onun kütləsi daha geniş olar, elə düşünürəm və şayələrə görə tez seriyyət bot verir. Yəni, bu hazırda arxa fonda musiqi səslənəcək. Oradan baxa bilərsiniz də, yəni PewDiePie-in klipinə. Orada diss atır, yəni diss seriyasa. Və məqsəd odur ki, yəni deyəcəksiniz ki, bu məqsəd nədir? Məqsəd odur ki, PewDiePie YouTuber-dır, yəni demək istəyirəm. Və bizdən biridir. Amma tez seriyas korporasiyadır, bir şirkətdir. Yəni, bir şirkət YouTuber ola bilməz və nömrə bir YouTuber da ola bilməz. Nəyə görə Mercedes məsələn markasından götürək. Mercedes markası, bilirsiniz ki, maşın markasıdır və hal-hazırda o videoları atır da YouTube-da. Yəni, yeni maşınlar çıxır, yeni məsələn markasını təqdim edir. Ancaq bu markasını təqdim edib YouTube-a video yerləşdirmək o demək deyil ki, o YouTuber-dır. O sadəcə video paylaşır. Tez seriyası da həmin şeydir, yəni şirkətdir. Sinolar çəkir, filmlər çəkir. Sponsorluq edir, ancaq PewDiePie belə bir şey eləmir. Çünki o nədir, o YouTuber. Çünki o kontenti özü fikirləşir, özü daim öz əziyyətin bəhrəsini görür, bəli. Çünki bir insan təsərrər ki, bəlkə də 10 ilə yaxındır, 10 ildən baxırlar. Amma yox, məncə 10 ildə olar ki, PewDiePie videolarını özü montaj edir, özü şey edir, çəkir və təsəvvürlə 10 il içində, 10 ilə yaxındır adam hər gün video paylaşır. İndinin özündə də 90 milyon abunəsinə baxmayaraq bu adam hər gün video paylaşır. Yəni, inanmırsa girib YouTube səhifəsinə baxa bilərsiniz. Aşağıda olacaq PewDiePie-in link, şey, YouTube kanalı. Və məqsədim odur ki, tez seriyasa dəstək olmaq yox, tez seriyasa lazım, lanət olsun, tez seriyasa filmə yapışır. PewDiePie-ə dəstək olmaq lazım, bu qədər. Özünüzə yaxşı baxın, görüşmək ümidi ilə Novruz bayramımıza mübarək. Və burada çıxan Instagram və Facebook səhifələrini izləməyi unutmayın. Çox bəkarsınızsa, yəni işiniz yoxsa Twitter səhifəsində takip eləməyi unutmayın. Görüşmək ümidi ilə, hələlik.